Salamlar. Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursuna daxil olan növbəti video çarxa xoş gəldiniz. Bugün haqqında danışacağımız mövzu oksidləşmə reduksiya reaksiyalarıdır. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsünüz. Ümumi şəkildə qeyd etmək lazım olsa, oksidləşmə reduksiya reaksiyalarının nə olduğu ilə tanış olacaq, onları təsnif edəcək və həmin oksidləşmə reduksiya reaksiyalarının əmsallaşdırılması qaydasını, yəni elektron balansı üsulunu tətbiq edərək əmsallaşdırma qaydasını öyrənəcək. İlk öncə oksidləşmə reduksiya reaksiyaları nəzəriyyəsi ilə tanış olaq. Nədir bu nəzəriyyə və nəyə lazımdır? Oksidləşmə reduksiya reaksiyaları nəzəriyyəsini biz elektron balansı üsulunu aydınlaşdırmaq üçün tətbiq edirik. Yəni bu onun nəzəri bazasıdır. Elektron balansı üsulu məhz bu nəzəri baza üzərində qurulur. Biraz daha sadə dildə izah eləsək, bu nəzəriyyəni biləndən sonra siz elektron balansı üsulunu tətbiq edərək tənlikləri əmsallaşdıra biləcəksiniz. Məsələ budur. Əslində, bugünkü video çarxımızın əsas məqsədi odur ki, sizə reaksiya tənliyi əmsallaşdırmaq üçün yeni bir üsul təqdim edək və bu üsula elektron balansı üsulu deyirlər. Bilirəm, bundan öncə biz sadə primitiv üsulu və həmçinin cəbri üsulu nəzərdən keçirdik və onlar yetərincə effektiv idi. Lakin, nə qədər çox üsul bilsəniz, bu sizin əlinizi, qolunuzu, necə deyirlər, daha da açır və imkanlarınızı genişləndirir. İndi gəlin oksidləşmə reduksiya reaksiyaları nəzəriyyəsinin müddaları ilə bir-bir tanış olaq. Birinci müddə deyir ki, elektronun verilməsi oksidləşmə, alınması reduksiya adlanır. Təsəvvür edin ki, bizim iki atomumuz var. A atomu, bir də B atomu. Bu zaman A atomu, əgər B atomuna elektron verirsə, A atomu oksidləşir. Çünki birinci müddə deyir ki, elektronun verilməsi oksidləşmə prosesidir. Elektronu qəbul edən B atomu isə bu zaman reduksiya olunur. Çünki müddənin davamında deyilir ki, elektronun alınması reduksiya adlanır. İkinci müddə deyir ki, elektron alan hissəcik oksidləşdiriciyi, elektron verən hissəcik reduksiya edici adlanır. İndi təsəvvür edin ki, A atomu elektron verdi və oksidləşdi. Əgər bir hadisə baş veribsə, bunun bir səbəbkarı olmalıdır, eləmi? Məsələn, bir cinayət baş verir, cinayətkar olur, oğurluq baş verir, oğru olur, oksidləşmə baş veribsə də bir oksidləşdirici olmalıdır. Əgər A atomu oksidləşibsə, onun oksidləşdiricisi B atomudur, onun elektronunu alan. Əgər B atomu reduksiya olunursa, onun reduksiya edicisi qarşıdakıdır, yəni A atomu. Bu şəkildə bunlar bir-biri ilə qarşılıqlı əlaqədədirlər. Üçüncü müddə deyir ki, reduksiya edicinin verdiyi elektronların sayı oksidləşdiricinin aldığı elektronların sayına bərabər olur. Əgər sistemdə A və B-dən başqa heç bir başqa atom yoxdursa, aydın məsələdir ki, B-nin aldığı elektronların sayı A-nın verdiyi qədər olacaq və ya A-nın verdiyi qədər elektronu B qəbul edəcək, çünki ortada başqa bir atom yoxdur və bu müddədə onu demək istəyir. Növbəti müddə deyir ki, oksidləşmə və reduksiya prosesləri eyni anda baş verir. Bu nə deməkdir? Yəni, A atomu əgər elektron itirirsə, B atomu həmin anda həmin elektronu qəbul edir. Yəni, arada bir gözləmə, pauza olmur. Çünki təsəvvür edin ki, atomlar rabitə yaradan zaman bir-birinə çox yaxındılar. Burada təbii ki, toxunma anlayışı biraz nisbidir. Çox yaxındılar və A elektronunu itirən kimi həmin elektron keçir B atomuna. Bu şəkildə bunu aydınlaşdıra bilərsiniz. Aşağıda gördüyünüz bizim elektron vermə və alma şkalamızdır. Bunun üzərində biraz danışmaq istəyirəm, çünki yetərincə vacibdir və çox lazım olacaq bizə. Baxın, elektromənfilik, bilirsiniz, yəni biz bunu artıq sizdən danışmışıq, qiymətinə görə elementlər elektron ala və ya verə bilirlər. Misal üçün, təsəvvür eləyək ki, bax bu kükürd, mən bir dənə qələm götürüm icazənizlə. Bəli. Baxın, təsəvvür eləyək ki, bu kükürd atomu, müəyyən qədər elektronu rabitədə olduğu başqa bir elementə verəcək. Misal üçün, kükürd burada bu dəqiqə nədir? Mənfi 2-dir. Başqa bir elementə müəyyən qədər elektron verəcək kükürd. Olacaq kükürd, misal üçün, müsbət neçə? 4. İndi, gəlin təyin eləyək görək. Kükürd, mənfi 2-dən müsbət 4-də neçə elektron hesabına keçib? Şqalaya gəlirəm, mənfi 2-ni buradan tapıram. Tapdıq. Müsbət 4-ü də gəlirik, buradan tapırıq. Tapdıq. Mənfi 2-dən müsbət 4-də doğru addımlayırıq. 1, 2, 3, 4, 5, 6. Məsələn, deməli, mənfi 2-dən müsbət 4-də gəlmək üçün 6 elektron itirmək lazımdır. Niyə itirmək?
İndi bunu izah eləyərik. Bura yazaq ki, minus 6 nə elektron. Bunu yazdıq. Niyə itirmək lazımdır? Çünki belə bir sadə misala baxaq. Pulu alan pullanır. Elə mi? Məsələn, varı olan varlanır. Bu qədər sadə. Əgər kiminsə, yəni hansısa atomunsa elektronu varsa və həmin atom elektron qəbul edirsə, elektronun yükünə münasib olaraq həmin atom mənfi yük alır. Əgər elektron itirirsə, mənfi yükün itməsinə uyğun olaraq onun müsbət yükü artır. Elektron alındıqca atomlar mənfiləşir, iyonlaşır, belə deyək. Elektron verildikcə, yəni atomlar elektronlarını itirdikcə, müsbət yük kazanırlar. Bu şəkildə. Ona görə də biz mənfi yükümüzü itirdiyimiz üçün, fikir verin, mənfi 2-dən gəldik müsbət 4-ə. Mənfi yükümüz azaldığı üçün, müsbət yükümüz artdığı üçün bu deməkdir ki, biz bu elektronları itirmişik. Belə sadə. Bəs yaxşı, bu elektronları kim qəbul edib? Təsəvvür edin ki, sistemdə eyni zamanda başqa bir atomda olub, oksigen, misal üçün, və ya karbon və ya hansısa bir element. Karbon təbii ki, yəni, müxtəlif seçimlər ola bilər. Burada o artıq sizə qalmış. Yəni, çalışın ki, seçəcəyiniz ikinci atomun elektromənfiliyi kükürtdən daha böyük olsun. Yəni, kükürtdən daha yüksəkdə olsun onun elektromənfiliyi ki, həmin kükürtün elektronlarını özünə cəlb edə bilsin. Və bu zaman biz indi bura yönəlirik. Baxın, burada nə var? Kükürt müsbət 6-dır. Bura fikir verirsiniz. Kükürt keçir hara? Mənfi 1-ə. Bu, sizcə oksidləşmə prosesidir mi, yoxsa reduksiya prosesidir mi? Əgər mən kükürdün müsbət yükünü mənfiyə doğru dəyişdirirəmsə, bu o deməkdir ki, ona elektron verirəm. Çünki mənfi yükü artırsa, deməli, elektronlarının sayı çoxalır. Burada təcrübəli bir şey yoxdur. Və ona görə də burada fikir verin, yazılıb plus, yəni əlavə olundu, 7 elektron. Niyə 7 elektron əlavə olunur? Özünüz saya bilərsiniz. Baxın, bu müsbət 6-dır, bu da mənfi 1-dir. Əgər müsbət 6-dan mənfi 1-ə doğru adımlasanız, görərsiniz ki, 7 addım atmalı olursunuz və deməli, 7 elektron lazımdır ki, atom müsbət 6-dan gəlsin, mənfi 1-ə çıxsın. Sualımı təkrar edeyim. Sizcə bu proses oksidləşmədir mi, yoxsa reduksiyadır mı? Buna cavab verir birinci müddə. Deyir ki, elektronun verilməsi oksidləşmə, alınması reduksiyadır. Burada elektron verilib mi, alınıb mı? Fikir verin, alınıb. Plus, əlavə olundu. Və deməli, bu nədir? Reduksiyadır. Bəs yaxşı, burada elektron itirilmişdir, minus. Deməli, bu nədir? Oksidləşmədir. Bu qədər sadə. Növbəti müddəmizdə biz oksidləşdiricilər və reduksiyacilərlə tanış olacaq. Bundan əvvəl yenə yadınıza salmaq istəyirəm ki, əslində oksidləşdirici olmaq və ya reduksiyacı olmaq nisbi bir anlayışdır. Bu reaksiyada atomun hansı atomla elektron mübadiləsi aparacağından asılıdır. Yəni, baxın, təsəvvür edin ki, kükürt, bayaqki misalda, özündən daha zəif olan elementlərlə, reaksiyalarda, məsələn, hidrogenlə reaksiyasında, silisiumla və s. də onların elektronlarını alır. Bu zaman nə oldu? Oksidləşdirici oldu, yəni onları oksidləşdirdi. Amma özündən daha qüvvətli elementlərlə, məsələn, xlorla, yəni halogenlərin əksəriyyəti ilə, oksigenlə reaksiyaya girdiyi zaman isə həmin elementləri elektronunu verir. Və bu zamanda olur nə? Reduksiya edici, yəni özü oksidləşir. Yəni ki, siz oksidləşdirici və reduksiya edici anlayışlarını sabit şəkildə beyninizə yerləşdirməyin. Bu, reaksiyadakı şəraitdən asılı olaraq dəyişir. Sadəcə bilin ki, element özündən zəif elementin elektronunu alır, bu zaman mənfi yük əldə edir. Özündən güclü elementə isə elektron verir, bu zaman isə yükü olur, müsbət. Bu qədər sadədir. İndi oksidləşdiricilər və reduksiyacilərlə tanış olaq. Baxın, deyir ki, tipik qeyri-metallar oksidləşdiricidir. Tipik qeyri-metallar nədir? Əsasən halogenləri, oksigeni, kükürdü. Bunları tipik qeyri-metallar, yəni bu hissədə olanları tipik qeyri-metallar hesab edirik. Yəni dövri sistemdə florin yaxınlığında yerləşən sarı xanalar, əsasən onlar tipik qeyri-metal sayılır. Və tərkibində yüksək oksidləşmə dərəcəsinə malik element olan birləşmələr. Baxın, yüksək oksidləşmə dərəcəsinə malik olan element niyə bu xüsusi qeyd olunur? Gəlin, bunu aydınlaşdıraq. Təsəvvür edin ki, kükürt, bax, burada yazdıq kükürt, müsbət 2 ola bilir, müsbət 4-dən başlayaq, kükürdə burada yazaq 0, biraz geridə də kükürdə yazaq mənfi 2. Sonra da gələk burada kükürt üçün yazaq müsbət 6. Bu qədər sadə. İndi fikir verin. Kükürt mənfi 2-də bunun nə qədər elektronu artıqdır?
Bunun iki dənə əlavə elektronu var, eləmi? Aha. Burada sıfırda bunun əlavə elektronu yoxdur. Yəni hamısı özünün elektronlardır. Müsbət 4-də bu artıq 4 elektron itirib, yəni borçdadır. 4 elektronu çatışmır. Müsbət 6-da isə bunun 6 elektronu çatışmır. İndi təsəvvür edin ki, siz 2 atomdan elektron istəyirsiniz. 1 kükürt mənfi 2-dən istəyirsiniz, 1 də kükürt müsbət 4-dən istəyirsiniz. Hansı sizə daha asan elektron verər? Hansı sizə daha asan elektron verər? Təbii ki, elektronu çox olan kükürt mənfi 2. Kükürt müsbət 4 onsuz da özündən normadan artıq elektron itirib. O sizə əlavə elektron verməz. Və bu zaman deməli bu olur sizdə reduksiya edici. Niyə? Çünki sizə elektron verə bilir. Buna yazaq reduksiya edici. Burada yazaq ki, oksidləşdirici. Oksidləşdirici. Amma hər zaman yox. Ona görə mən bunu bura yazmağa bir bazı tərəddüd edirəm. Çünki elə bir atom gələ bilər ki, daha güclü bir atom gələr ki, kükürdü müsbət 4-dən harada qaldırar, müsbət 6-ya qədər oksidləşdirə bilər. O zaman tam oksidləşdirici kim olur? Yalnız oksidləşdirici. Bak, kükürdün müsbət 6 halı. Bura yazırıq nə? Oksidləşdirici. Yəni ki, əgər elementin imkanı varsa, oksidləşdirici ola bilər. Amma əgər oksidləşib həmin limitin kənarına gəlib çatıbsa, yəni təbəqəsindəki, valent təbəqəsindəki bütün elektronlarını bitiribsə, siz ondan oksidləşdirici olmağını gözləyə bilməzsiniz. Ən azından onun elektronu yoxdur sizə versin və oksidləşdirici xüsusiyyət göstərsin. Bu qədər sadə. Aşağıda üçüncü müddədə deyir ki, yüksək oksidləşmə dərəcəsinə sahib metal ionları. Metal ionları bir qədər maraqlıdır bunlar haqqında danışmaq. Çünki metallar normalda biz bildiyimiz kimi oksidləşdirici olmurlar. Reduksiya edici olurlar və elektron verirlər. Və bütün reaksiyalarda da belədirlər. Amma əgər metallar da burada olduğu kimi təbəqəsindəki elektronları verib qurtarıblarsa, yəni artıq təbəqədə verməyə elektron qalmayıbsa, artıq onlardan da reduksiya edici xüsusiyyət gözləmirsiniz. Onlar da artıq elektron verməyə yox, almağa meyilli olurlar. Bu müddədə onu demək istəyir. Ümumiləşdirsək, elektron ala bilənlər, yəni oksidləşdiricilər, qeyri-metallarda həmişə oksidləşdirici olur. Tipik qeyri-metallardan söhbət gedir. Metallar və digər elementlər isə, əgər oksidləşiblərsə artıq, yəni oksidləşmənin limitlərinə doğru gəliblərsə, bu zaman artıq onlar özləri çevrilib olurlar nə? Oksidləşdirici. Bu da bizim kükürt misalında dedik. Baxın burada mənfi 2-dən 0-a, 0-dan müsbət 4-ə, müsbət 4-dən müsbət 6-ya gələ bilir. Amma müsbət 6-dan sonra getməyə artıq onun yeri yoxdur. Ona görə də o artıq elektron verə bilmir və olur oksidləşdirici, yəni elektron alan. Eyni şəkildə biz aşağıdakı, yəni reduksiyacilərə baxdığımız zaman görürük ki, bəsit halda olan metallar. Bəli, bəsit halda olan metallar həmişə elektron verirlər. Elektron verməyə meyillidirlər. Bəsit halda olan metallar nəyə deyirəm? Yəni yükü olmayan, yəni ion halında olmayan metallar. Misal üçün siz yazırsınız natrium, kalium, alüminium nəsə. Əgər birləşmə daxilində deyillərsə, yəni yükləri yoxdursa, bu zaman onlar sizə həmişə reduksiyacı xüsusiyyət göstərir və elektron verir. Digər bənddə deyir ki, tərkibində aşağı oksidləşmə dərəcəsinə malik qeyri metal olan mürəkkəb maddələr. Aşağı oksidləşmə dərəcəsinə malik qeyri metal nə deməkdir? Baxın, yenə qayıdaq bura, elə öz yazdığımıza. Kükürdün oksidləşmə dərəcəsinə fikir verin. Neçədir? Mənfi 2-dir. Bu aşağı oksidləşmə dərəcəsi sayılır mı? Sayılır. Aşağıya nə yazmışıq? Reduksiya edici. Fikir verirsinizmi? Amma müsbət 6 nə idi? Yuxarı oksidləşmə dərəcəsi idi. Burada nə oldu? Oksidləşdirici oldu. Yəni burada heç də qəliz təcrübəli bir şey yoxdur. Aşağı oksidləşmə dərəcəsinə malik olan metal ionları. Bəli, bu da doğrudur. Metal ionları əgər maksimum oksidləşmə dərəcələrində deyillərsə, yəni pikdə deyillərsə, bu zaman onlar yenə də reduksiya edici ola bilirlər. Bu da, yenə deyirəm, qarşıdakı elementdən asılıdır. Məsələn, hansısa element həmin metalı, misal üçün, bir oksidləşmə dərəcəsindən digərinə çevirə bilirsə, bu demək deyil ki, bunu bütün qeyri-metallar eləyə biləcək. Xeyr, bu elementin, yenə deyirəm, elektromənfiliyindən asılı olan bir məqamdır. Hər zaman güclülər zəiflərin elektronlarını alır və bu qayda bütün reaksiyalarda həmişə belədir, həmişə gözlənilir.
Burada ümumiləşdirmə aparsaq, işinizi necə sadələşdirə bilərsiniz? İşinizi sadələşdirmək üçün o bizdə oksidləşdiricilik sırası var idi. Silisium, bor, hidrogen, fosfor, karbon, kükürt, yod, azot, xlor, oksigen, flor sırası yadınızdadırsa, həmin sıranı yadda saxlayın və bilin ki, o sırada hər bir element özündən sonraki elementə elektron verəcək, yəni birləşmələrdə. Və neçə elektron verəcəyini də əsasən valentliyinə görə təyin edə bilərsiniz. Birləşmədə göstərdiyi valentliyi qədər digər elementə elektron verəcək. Bu şəkildə yadda saxlamaq olar. Bir də burada slaydı dəyişmədən öncə qeyd etmək istədiyim bir şey də var. Bu da belə deyək, aşağı yuxarı oksidləşmə dərəcələri məsələsidir. Elə bunu da burada qeyd edək. Baxın, bu kükürdün aşağı oksidləşmə dərəcəsidir. Bu isə kükürdün yuxarı oksidləşmə dərəcəsidir. Yəni elementin birləşmələrdə göstərə bildiyi ən aşağı oksidləşmə dərəcəsini onun aşağı oksidləşmə dərəcəsi deyilir. Göstərə bildiyi ən yüksək oksidləşmə dərəcəsini isə onun yuxarı oksidləşmə dərəcəsi deyilir. Və bu arada bu bunun deməli tam oksidləşmə məhsuludur. Baxın bu, burada gördüyünüz tam oksidləşmə məhsuludur. Bu isə onun tam reduksiya məhsuludur. Yəni nə deməkdir tam oksidləşmə, tam reduksiya? Özünüz təsəvvür edin. Əgər belə deyək də sol tərəfə doğru, sol tərəfə doğru reduksiya gedirsə, sol tərəfin axırı reduksiyanın son məhsulunu saxlayır. Əgər sağ tərəfə doğru oksidləşmə prosesi gedirsə, sağ tərəfdəki son nədir? Oksidləşmə məhsuludur. Birləşmələrdə reaksiyalarda və məsələlərdə sizdən tez-tez soruşur ki, oksidləşmə məhsulunu, tam reduksiya məhsulunu və ya tam oksidləşmə məhsulunu göstərin. Bu zaman buna baxırsınız. Yəni baxırsınız ki, həmin element hansı birləşmədə özünün göstərə biləcəyi ən aşağı oksidləşmə dərəcəsini və hansı birləşmədə göstərə biləcəyi ən yuxarı oksidləşmə dərəcəsini göstərmişdir. İndi artıq gəlin biraz praktik hissələrdən danışaq. Oksidləşmə reduksiya reaksiyalarının özlərindən başlayaq. Deməli, bizim ümumiyyətlə öyrəndiyimiz reaksiyalarda elementlərin oksidləşmə dərəcəsi dəyişə bilər və ya dəyişməyə bilər. Ona görə də biz onları bölürük iki yerə. Oksidləşmə dərəcəsinin dəyişməsi ilə gedən reaksiyalar, hansı ki bunlara oksidləşmə reduksiya reaksiyaları deyirik. Bir də oksidləşmə dərəcəsinin dəyişməməsi ilə gedən reaksiyalar, bunlar isə adi reaksiyalardır. Yəni bunlar oksidləşmə reduksiya reaksiyaları deyil. Aşağıdakı tərifi oxuyuruq. Elementlərin oksidləşmə dərəcələrinin dəyişməsi ilə gedən reaksiyalara oksidləşmə reduksiya reaksiyaları deyilir. Baxın, aşağıda bir mülahizə var. İki reaksiya verilib. Birinci haqqında deyir ki, oksidləşmə reduksiya reaksiyası deyil. İkinci haqqında deyir ki, oksidləşmə reduksiya reaksiyasıdır. Sizcə buna biz necə əmin ola bilərik? Yəni, hardan bilə bilərik ki, bu oksidləşmə reduksiya reaksiyası deyil və ya bu oksidləşmə reduksiya reaksiyasıdır? Bunu eləmək üçün sizin keçən slayddan, yəni kimyəvi rabitə oksidləşmə dərəcəsi mövzusundan yadınızda qalan bir məqama toxunmaq istəyirəm. Dedik ki, metallar bəsit halda, yəni sərbəst halda oksidləşmə dərəcəsi olaraq nə göstərirdilər? Sıfır. Zinkin dərəcəsi sıfırdır. İndi, zink sulfatda zinkin dərəcəsi neçədir? Əgər kükürt sulfat duruşusunda müsbət 6 idisə, bu müsbət 6 burada da oksigenlər mənfi 2 idilərsə, burada kükürdə sinkə daha doğrusu qalan oksidləşmə dərəcəsi olacaq nə? Müsbət 2. Soruşa bilərsiniz ki, axı niyə? Bu necə tapıldı? Bunun necə tapıldığını biz keçən slaytlarda izah eləmişdik. Əgər qaranlıqdırsa o videolara baxın. Qısa şəkildə belə izah eləyək ki, burada sink sulfat turşusundakı hidrogenlərin yerinə keçdiyi üçün, 2 hidrogeni əvəz edib onların yerinə keçdiyi üçün, SO4 iyonuna elektron verəcək. Nə qədər verəcək? Öz valentliyi qədər. Sink də sabit 2 valentli olduğu üçün burada 2 elektronunu SO4-də verir və gördüyünüz kimi 0-dan gəlir müsbət 2-yə. İndi eyni şəkildə misə baxaq. Mis yenə də SO4-ün böyründə o deməkdir ki 2 hidrogeni yerinə keçib və bu zaman bunun yükü olur müsbət neçə? Neçə oldu? 2. Bəli, müsbət 2. Müsbət 2-dən gəlir mis hara? 0-a. Bu qədər sadə. Niyə müsbət 2-dən 0-a gəlir? Niyə mənfi 2 olmur? Çünki bu metaldır. Biz dedik ki, metallar yalnız deduksiya edici ola bilirlər. Yəni, yalnız öz elektronlarını geriyə qəbul edirlər. İndi bu dəqiqə beyninizdə bir sual var ki, bəs yaxşı burada necə olur ki, mis müsbət 2-dən gedir 0-a? Çünki burada həmin ionu reduksiya edən başqa bir ion var. Baxın, burada sink var. Sink
misə elektronlarını qaytarır və onu bəsit maddiyə çevirir. Bu qədər sadə. İndi bunu biz növbəti slaydımızda aydın şəkildə oxlarla göstərəcəyik. Burada məqsədimiz o deyil. Burada məqsəd başqadır. İndi hələ ki ona fikir verək. Baxın, deyir, oksijen reduksiya reaksiyasıdır deyir. Necə inandıq buna? Belə inandıq ki, sink dərəcəsini dəyişdi. Hardan hara dəyişdi? Fikir verin. Sink dərəcəsini sıfırdan dəyişdi, gətirdi, elədi neçə? Müsbət 2. Dərəcə dəyişməsi var mı? Var. Və bizə tərif nə deyirdi? Deyirdi ki, baxın bura, oksijen dərəcəsinin dəyişməsi ilə gedən yazılmalı idi. Edən düşüb, artıq problem deyil o. Oksijen dərəcəsinin dəyişməsi ilə gedən reaksiyalara oksijen reduksiya reaksiyaları deyilir. Burada da dərəcə dəyişdiyi üçün 0-dan müsbət 2-yə ya da müsbət 2-dən 0-a bu oksijen reduksiya reaksiyası sayılmalıdır. Burada isə siz özünüz təyin edə bilərsiniz hər birini bir-bir və görəcəksiniz ki, bu oksijen reduksiya reaksiyası deyil. Niyə? Çünki elementlər burada hansı dərəcələr göstərirlərsə, tənliyin bu tərəfində də həmin dərəcələrdədirlər. Misal üçün, xlor hidrogendən bir elektron qəbul edir və olur mənfi 1. Burada da xlor kaliumdan bir elektron qəbul edir, yenə də olur mənfi 1. Hidrogen burada yenə də elektron itirir, olur müsbət 1. Fikir verirsinizmi? Burada da yenə elektron itirir, olur müsbət 1. Digər atomlarda eyni şəkildə. Yəni burada biz dərəcə dəyişməsindən danışmırıq və ona görə də bu oksijen reduksiya reaksiyası sayılmır. Oksidləşmə reduksiya reaksiyaları öz aralarında da təsnif olunur, yəni qruplaşdırılır. Gəlin, indi qruplara baxaq. Oksidləşmə reduksiya reaksiyalarının aşağıdakı 4 əsas qrupa ayırd edilir. Atomlar arası və molekullar arası oksidləşmə reduksiya reaksiyaları var. Molekul daxili oksidləşmə reduksiya reaksiyalarımız var. Disproporsiya və ya öz-özünə oksidləşmə reduksiya reaksiyalarımız var. Bir də kommutasiya, yəni bu da əks öz-özünə deməkdir. Əks öz-özünə oksidləşmə reduksiya reaksiyalarımız var. Fərqi nədir bunların? Bir-bir aydınlaşdıraq. Birincidə deyir ki, oksidləşdirici və reduksiya edici müxtəlif reagent molekullarının tərkibindədir. Reagent nə idi? Yadınıza salaq. Aha, bəli. Reaksiyaya daxil olan maddələrə deyirdik nələr? Reagentlər. Yəni, yadınızdan çıxıbsa oxuya bilərsiniz onu və ya obisi slaydları izləyə bilərsiniz. Bu reaksiyaya fikir verək. Baxın, dərəcəsini dəyişən elementlərin biri, burada görürsünüz, xlordur. Digəri də bu birisi xlordur. Biri müsbət 5-dən dəyişir, biri isə mənfi 1-dən dəyişir. Baxın, tərifə baxın, deyir ki, oksidləşdirici və reduksiya edici müxtəlif reagent molekullarının tərkibindədir. Baxın, müsbət 5 başqa bir molekulun tərkibindədir, kalium xloro üçün. Mənfi 1 isə tamam başqa bir molekulun tərkibindədir, yəni xlorid turşusunun. Və bunlar ayrı-ayrı maddələrin tərkibində olduqları üçün bu sayılır nə? Atomlar arası və molekullar arası oksidləşmə, reduksiya, reaksiyası sayılır. Növbəti bizdə belə bir reaksiya var. Bura fikir verin. Molekul eynidir mi? İkisi də nəyi, hansı molekulun içindədirlər? HNO üçün. Baxın, tərif deyirdi ki, reduksiya edici və oksidləşdirici və ya tərsini oxuya bilərsiniz, oksidləşdirici və reduksiya edici eyni reagent molekulunun tərkibindədirsə. Baxın, molekul bir dənədir, HNO3-dür. İçərisində həm müsbət 5 oksidləşmə dərəcəsinə malik olan azot var, həm də mənfi 2 oksidləşmə dərəcəsinə malik olan oksigen var. Və bu halda bu olur nə? Molekul daxili oksidləşmə reduksiya reaksiyaları. Yəni, eyni molekulun daxilindən başlayır hər şey. Molekul bir dənədir. Bu şəkildə yadda saxlamaq olar. Digərində isə buna disproporsiya reaksiyası deyirik. Əvvəl tərifdən başlayaq, belə daha rahat olar. Eyni elementin atomlarının müəyyən qismi oksidləşir, qalan qismi reduksiya olunur. Baxın, molekul eynidir, atomlar fərqlənmir, onlar da eynidir. Yəni, hamısı xlor atomlardır və hamısının da başda dərəcəsi neçədir? Müsbət 5-dir. Bu müsbət 5-lərin bir qismi elektron alaraq mənfi 1-ə gedirlər, qalan bir qismi isə elektron verərək müsbət 7-yə gedirlər. Və ona görə də, baxın, fikir verin, elementlər eyni dərəcədən, yəni bir element belə deyək, eyni bir oksidləşmə dərəcəsindən müxtəlif oksidləşmə dərəcələrinə gedir. Və bu tipdə olan reaksiyalara disproporsiya reaksiyaları deyilir. Bir də burada bizim növbəti kommutasiya reaksiyalarımız var. Bunu deyirlər əks öz-özünə. Az öncəki disproporsiya öz-özünə idi. Yəni, eyni element müxtəlif oksidləşmə dərəcələrinə getmişdi. İndi buna baxaq. Görürük ki, fikir verin,
Elementler müxtəlif oksidləşmə dərəcələrindən, yəni kükürdün biri, elementler demeyelim, yəni çünkü burada eyni elementdən danışırıq, kükürddən. Kükürd elementi bir dəfə mənfi 2-dən 0-a gəlir, bir dəfə müsbət 4-dən 0-a gəlir. Fikir verirsinizmi? Müxtəlif oksidləşmə dərəcələrindən gəlirlər, amma hara gəlirlər? Eyni bir oksidləşmə dərəcəsinə gəlirlər. Bu reaksiyamızın da adı olur, bu tip reaksiyamızın da adı olur kommutasiya reaksiyası. Əslində kommutasiya ilə disproporsiya bir-birinə oxşuyur. Müqayisə edəsəz görərsiniz ki, molekul daxili ilə də molekullar arasını bir qruplaşdırmaq olar. Yəni beləcə beynimizdə daha rahat qala bilər bunlar. Beşinci slayda başlamadan öncə yorulanlara çay təklif eləyirəm. Yəni, əgər imkan varsa çayınızı için, ondan sonra bizə qoşunun. Çünki bura qədər bir idi, yəni bir mövzuydu. Bundan sonra tamam ayrı bir